Hadisə rayonun Bədirli kəndində Zakir Əliyevə məxsus evdə baş verib. Ev sahibinin sözlərinə görə, yanğın yataq otağından başlayıb, daha sonra evi tam bürüyüb. Ailə üzvləri çətinliklə də olsa evdən vaxtında xəsarətsiz çıxa biliblər. Hadisə yerinə Cəlləbad yanğından mühafizə hissəsinin 2 yanğın söndürən maşını və canlı qüvvəsi çağırılıb. Maraqlıdır ki, bu sözücədən evdə artıq 4-cü belə hadisədir. Bu evin yanması birinci dəfə ayın 24-ü olub, sonra ayın 7-si olub, sonra da ayın 14-ü, bugünkü gün. Birinci dəfə cəmaatımızın, kəndimizin cəmaatının köməyi ilə söndürmüşük. Sonra ikinci dəfə yenə cəmaatın köməyini otağın eyni otaqdan başlayır. Bir otaq yanıb, yanandan sonra ikinci dəfə hardasa bir 20 dəqiqə, yarım saat çəkməyib, 20 dəqiqə şeylə, arı ilə, fasilə ilə. İkinci dəfə alışıb otalıb ev. Hadisənin digər maraqlı məqamlarından biri isə evdə törədilən yanğınların mənbəyinin məlum olmamasıdır. Zərər çəkənin sözlərinə görə, əksər hallarda yanğınlar evdəki yorğan döşəkdən başlanır. Cəmaat yenə yığışdı, heç dağılışmamışdı cəmaat, yenə də söndürdülər. Amma bugünkü gün, uje mümkün olmadı. Belə cəmaat da var, heç kəs bunu izah eləyə bilmir. Nətər alışa bilər? Yanğın zamanı 140 kvadrat metrlik evin əksər hissəsi yanaraq yararsız hala düşüb. Hadisə yerinə əlaqədar qurumların nümayəndələri gələrək müvafiq analizlər üçün nümunələr götürüblər. Faktla bağlı araşdırmalara başlanılıb. Elvin Qudrətov, İlqar Mustafayev, Dünya TV.